PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilsə, Türkiyənin tam ixtiyarı çatırıcı Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri sfera.az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda Livan Ermənlərinin yerləşdirilməsinin ardından PKK terrorçularının da nəzarətdən kənarı qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərəkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinov oldu. Onun fikrincə İrvanın PKK terrorçularına qucaq atması tamamilə gözləniləndir. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. illər uzunu PKK ilə Erməni terrorçusu Asala təşkilatı arasında ittifaq olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib, Livandakı bazalarda bilgicə təlim mərkəzi çıxıblar. Digər tərəfdən hazırda Suriya və İraqda PKK-nın vəziyyəti ağırlaşıb. Türkiyə ordusu PKK qüvələrinə sarsıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK terrorçularının bir hissəsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçülməsini istəyə bilər. Onların düşüncəsinə görə indiki vəziyyətdə təhlükəsiz yer məhz Azərbaycanın işğal altındakı rayonlar ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olurlar, həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarından qorumuş olurlar. Bu prosesin başlanması mümkündür. Həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Elxan Şahinov bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Necə ki Lübnan'ın Ermənlərin işğal olunmuş torpaqlarımıza köçürldüyü barədə məsələ qaldırsaq da beynəlxalq qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadı. Ekspertin fikrincə belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara başlaya bilərik. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə Türkiyənin tam ehtiyacı çatır ki, Azərbaycan ordusu ilə birgə söz gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlıq Qarabağda yerləşməkdə həm burada Ermənlərə təlimlər keçəcək, həm də Ermənləri qorumağa, Azərbaycanə qarşı təhribatlar həyata keçirməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birlikinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısını heç nə ala bilməz. Məcburi dövlət sığorta, məcburi tibbi sığorta və işsizlikdən sığorta haqqlarını ödəməyənlərin ölkədən getmə hüququ müvəqqəti məhdudlaşdırılacaq. Bu, Milli Məclisin İqtisadiyyat, Siyasət, Sənaye və Sahibkarlığ Komitəsində müzakirə edilərək parlamentin plenar iclasına tövsiyə edilən Mülki Prosesual Məcəllə və Miqrasiya Məcəlləsinə təqdim edilən dəyişikliklərdə əksini tapıb. Qüvvədə olan Mülki Prosesual Məcəllənin 305.1.12-ci maddəsinə əsasən Vəcib ödətilən fiziki şəxslərin və ya hüquqi şəxslərin icra orqanının rəhbərinin ölkədən getmə hüququnun müvəqqəti məhdudlaşdırılması haqqında işlərə məhkəmə xüsusi icraat qaydasında baxır. Dəyişikliyə əsasən bu maddə yeni redaksiyada verilir. Yeni redaksiyaya əsasən vəcib ödəyici və ya sığorta edən vergi məcburi dövlət sığorta, icbari tibb sığortası və işsizlikdən sığorta haqqları üzrə ödənişini qanunla müəyyən edilmiş hallarda və müddətlərdə yerinə yetirmədikdə Hesablanmış şerhgilər məcburi dövlət sosial sığorta, icbari tibbi sığorta və işsizlikdən sığorta haqqları üzrə borcların və faizlərin, vergilər və məcburi dövlət sosial sığorta haqqları üzrə tətbiq edilmiş maliyyə sanksiyalarının ödənilməsini təmin etmək üçün müvafiq icra hakiməti orqanının müəyyən etdiyi e, qurum fiziki şəxslərin və ya hüquqi şəxslərin icra orqanının rəhbərinin ölkədən getmək hüququnun müvəqqəti məhdudlaşdırılması barədə məhkəməyə müraciət etmək hüququna malikdir. Miqrasiya vəcizləsində də müvafiq dəyişiklik edilir vədə olan miqrasiya məcəlləsinin 9.3.6 drop 1-ci maddəsinə əsasən vergi ödəyicisi vergi təyinatını vergi məcəlləsi ilə müəyyən edilmiş müddətdə yerinə yetirmədikdə hesablanmış vergilər üzrə borcları və faizləri tətbiq edilmiş maliyyə sanksiyalarını dövlət büdcəsinə ödəməməsinə görə vətəndaşın ölkədən getmə hüququnun müvəqqəti məhdudlaşdırılması barədə məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olduqda məhdudlaşdırmanın götürülməsi barədə qərar qəbul edilənədək edilənədək Vətəndaşın ölkədən getmə hüququ məhdudlaşdırıla bilər. Dəyişikliyə əsasən vergi, məcburi dövlət sosial sığorta, icbari tibbi sığorta və işçilikdən sığorta haqqları üzrə öhdəliyini qanunla müəyyən edilmiş hallarda və müddətlərdə yerinə yetirmədikdə hesablanmış vergilər, məcburi dövlət sosial sığorta, icbari tibbi sığorta və işçilikdən sığorta haqqları üzrə borcları və faizləri, vergilər və məcburi dövlət sosial sığorta haqqları üzrə tərtib edilmiş maliyyə sanksiyalarının ödənilməməsinə görə Vətəndaşın ölkədən getmə hüququnun müvəqqəti məhdudlaşdırılması barədə məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olduqda, məhdudlaşdırmanın götürülməsi barədə qərar qəbul edilənədək vətəndaşın ölkədən getmə hüququ məhdudlaşdırıla bilər. Prezidentin köməkçisi Cərim Həsənovun bacısı 1 milyon manata yaxın dələduzluğun qurbanı olub. Pravda.az xəbər verir ki, Bakıda Fələbaxmaq adı ilə xüsusi ilə küllü miqdarda dələduzluq etməkdə təqsirləndirilən Sabrabad rayon sakini Ceyhun Zeynald Vaşəfək is ismi yevanın 201994 saylı cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib və hakim Novruz Kərmovun icraatına verilib. Cinayət işində zərəçəkmiş qismində Ağarzayev Sanan Məhərmədoğlu və Ağarazayeva Reyhan Əbəzqızı tanınıb. Qeyd etdik ki, bu ilin fevral ayında 31 yaşlı Ceyhun Şahin oğlu Zeynald və onun qısa müddət həyat yoldaşı olmuş ismi yeva Şəfək Müslümqızı barəsində vətəndaş 1976-cı il təbətidli Reyhan Əbəzqızı Ağarızəyovanın şikayətə əsasında Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətcəlliklə Mübarizə İdarəsində cinayət açılıb. İttiham axtına görə İsmeyeva Şəfəq Müslimqızı etibardan sui-istifadə etmə və aldatma yolu ilə özgənin küllü miqdarda əmlakını ələ keçirmək məqsədi ilə Seynalı Ceyhun Şahin oğlu ilə cinayət əlaqəsinə girib və 2017-ci ilin əvvəllərində Instagram sosial şəbəkəsində Baxıcı adlı səhifəni açıb. O özünü maya Ədili höznənin yanında isə Rusiya Federasiyasında yaşayan Dmitri adlı baxıcı kimi təqdim edib. Kart vasitəsilə fal baxdığını və qadınların gələcək taleyi ilə bağlı proqnozlar verə bildiyini söyləməklə ona müraciət edən qadınların etibarını qazanıb. Şəfəq ismiyeva ona müraciət edən Ağarzayevanın qız övladının öləcəyi, bəxtinin bağlanması ilə bağlı cadu edildiyini bildirərək daha yüksək gəlir əldə etmə məqsədi ilə Rusiya Federasiyasında yaşayan Dmitri adlı baxıcının da köməyindən istifadə olunacağını bildirib. Ona yalan vəd ərməklə aldadaraq 2017-ci ilin ortalarında 2020-ci ilin əvvəllərinə kimi xüsusi ilə küllü miqdarda pulunu ələ keçirib. Hər iki şəxsə Cinayət Məcəlləsinin 178.4 xüsusi ilə küllü miqdarda dolandırıcılıq maddəsi ilə ittiham verilib. Bu maddə 500 min manatdan yuxarı olan məbləğləri nəzərdə tutur. Xatırladaq ki, Reyhan Ağarzayeva Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Dövlət nəzarəti məsələləri şöbəsinin müdiri Kəram Həsənovun bacısıdır unikal.org-un məlumatına görə Prezident İlham Əliyev Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərənjamız alıb. Sərənjam əsasən Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölüşsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 1.4 milyon manatı Azərbaycan Avtobil Yolları Dövlət Agentliyinə ayrılıb.